Bakıda və Abşeron yarımadasında fevralın 18-i gündüz cənub-qərb küləyinin 19-u gündüz şimal-qərb küləyi ilə əvəz olunacağı, arabir 15-20 isə güclənəcəyi gözlənilir. Yeni Yavaz.com xəbər verir ki, bu barədə Milli Hidrometeorologiya Xidmətinin küləkli hava şəraiti haqqında yaydığı məlumatda bildirilib. Azərbaycanın rayonlarında fevralın 18-19-da bəzi rayonlarda qərb küləyinin arabir 15-20 mis ayrı-ayrı yerlərdə arabir 20-25 mislə güclənəcəyi gözlənilir.